Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Naxçıvan Ailə Məclisi də özünü buraxdı. Naxçıvan Muxtar Respublikası Ailə Məclisinin sədri Vasif Talubov dekabrın 9-da Naxçıvan Muxtar Respublikasının Ailə Məclisinə seçkilərin təyin edilməsi haqda sərəncam imzalayıb. Beləliklə, növbəti parlament seçkiləri 2020-ci il noyabrın 9-da təyin edilib. Son günlər sosial şəbəkələrin əsas müzakirə məsələlərindən biri iki az yaşlı uşaqların ataları və ögəy anaları tərəfindən işgəncələrə məruz qalmasıdır. Az yaşlılar deyir ki, ataları və ögəy anaları dəfələrlə onları döyüb bədənlərinə şiş basıb, hətta onları asıblar. Məsələ ictimailəşib geniş müzakirəyə səbəb olduqdan sonra baş prokurorluq məsələyə əl qoyub və uşaqlar alınaraq babalarının himayəsi də verilib. Sabunçu rayonu ərazisində az yaşlılar Qulu və Hüseyn adlı qardaşların ata və ögey anaları tərəfindən işgəncələrə məruz qalmaları ilə əlaqədar yayılmış informasiyalar üzrə araşdırmanın aidiyyatı dövlət qurumlarının nümayəndələri cəlb edilməklə aparılması Bakı Şəhər Prokurorluğuna tapşırılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov öz Facebook səhifəsində yazıb. Bakının Sabunçu qəsəbəsində analarını körpəykən itirən Qulu və Hüseyn adlı az yaşlı uşaqlar himayəsində qaldığı ataları Ağcabədi rayon sakini Xəqani Kazımov və onun ikinci həyat yoldaşı Nurayna adlı qadın tərəfindən işgəncələrə məruz qalıblar. Ağcabədi rayon aşağı Qiyamədli kənd sakini Qulu kişi nəvələrinə verilən işgəncələrdən çox geç xəbər tutduğunu deyir. O, baş verənlərə dəfələrlə şahidlik etdiyini, şəkil çəkib hüquq mühafizə orqanlarına müraciət etdiyini desə də, ürək açan cavab almadığını deyib. Qulu kişi bildirir ki, uşaqların atası Xəqani qızından sonra ailə qurduğu Nurayna adlı qadınla birləşib, yetim körpələrə olmazın işgəncələr verib, uşaqların qolunu qıçını sındırıb. Onların bu hərəkətini polis bilməsin deyə də həkimə deyil də sınıqçılara müraciət etdiyini deyir. Hətta qulu kişi atalarının uşaqları boğazından və ayağından da asdığını deyir. Bu vəziyyətlərlə belə uşaq tanılar. Bunları kim eləyib dədəsi də? Kim eləyib? Nurayna. Hə, bunu da? Hə. Bunu da kim eləyib? Bunu Xəqani. Xəqani? Hə. Barmağını kim yandırdı? Barmağını göstər. Tanıdım, deyir barmağını göstər. Bu vəziyyətdə... Ana, onu Xəqani. Hə, sağ ol. Qolunu kim qırdı? Nurayna. Nurayna? Elə onun da qolu qırılacaq inşallah. Bununla əlaqədar bu şəkillərin hamısını paylaşı xəttlərlə göndərəcəm, baxın, bizim Azərbaycanımızda, bizim Azərbaycanımız bir olmalıdır. Bu vəziyyətdə uşaq saxlanar, bunu geyiminə bax, geyiminə, götürdüyüm müddətlərdədir. 7 aydır bu uşağıma eğir verib, yandırıb, qırçasın qorun dəmirlə işgəncələr verib. Bəs buna mən dözə bilmirəm. Ailənin tək ümidi Azərbaycan ədliyyəsinin mərhəmətinə sığınmağa qalıb, yalnız onların Sabunçu rayon məhkəməsinin qərarı ilə uşaq atalarından alınıb babalarının himayəsinə verilə bilər. Məhkəmə iclasının vaxtı hələ ki məlum deyil. Qeyd edək ki, baş vermiş hadisə ilə bağlı araşdırmalar baş prokuror tərəfindən xüsusi nəzarətə götürülüb. Aşbad Azərbaycanda keçiriləcək parlament seçkiləri müzakirə olunacaq. Müzakirələrdə Aşbada Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov və nümayəndə heyətinin üzvü deputat Sabir Hacıyev iştirak edəcək. Dekabrın 9-da Parisdə Avropa Şurası Parlament Assambleyasının Büro Siyasi İşlər və Demokratiya, Hüquqi Məsələlər və İnsan Hüquqları və Monitoring Komitəsinin iclası keçiriləcək. Bu barədə Azərbaycan Milli Məclisinin mətbuat xidməti məlumat verib. Məlumatda deyilir ki, tədbirdə Aşbada Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov və nümayəndə heyətinin üzvü deputat Sabir Hacıyev iştirak edəcək. Mətbuat xidməti qeyd edir ki, iclaslarda 2020-ci ildə Parlament Assambleyasının fəaliyyət planı, Belarusda keçirilmiş parlament seçkiləri nəticələri və Azərbaycanda keçiriləcək parlament seçkiləri müzakirə olunacaq.
Habelə Avropa Şurasının hüdudlarının dəqiqləşdirilməsi, gücləndirilməsi, iş yerlərində dini azadlığın qorunması, monitoring komitəsinin Azərbaycan üzrə məruzəsinin ilkin layihəsi, seçki sistemində minimum standartların tətbiq olunması, Əl-Cəzair ilə parlament seçkilərində dialoq və digər mövzularda da müzakirələr aparılacağı gözlənilir. Komitələrdə müzakirələr dekabrın 13-nə kimi davam edəcək. Baş prokurorluq vəkillər kollegiyasına vəkil Neymət Kərimlidən şikayət edib. Vəkil düşünür ki, buna səbəb onun Tofiq Yaqublunun inzibati həbs edilməsi zamanı işgəncəyə məruz qalması faktlarını açıqlamasıdır. Neymət Kərimli hesab edir ki, onun barəsində şikayət müstəqil vəkillərə təzyiq kampaniyasının davamıdır. Baş prokurorluq vəkillər kollegiyasına vəkil Neymət Kərimlidən şikayət edib. Vəkil isə şikayətlə əlaqədar vəkillər kollegiyasının intizam komissiyasından telefonla zəng edilib deyilib. Bu barədə vəkil Neymət Kərimli Meydan TV-yə özü məlumat verib. Neymət Kərimlinin sözlərinə görə şikayətin detalları haqda ətraflı məlumatlar verilməsə də, bildiriblər ki, onun sosial şəbəkədə Tofiq Yaqublu haqda çıxışları ilə bağlıdır. Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublu oktyabrın 19-unda Milli Şuranın keçirdiyi aksiya zamanı həbs edilib. Neymət Kərimli onun inzibati həbs edilməsi zamanı işgəncəyə məruz qalması faktlarını açıqlayıb. O hesab edir ki, vəkil kimi müdafiə etdiyi şəxsin xahişini yerinə yetirməyə və həbs olunanın işgəncə barədə bəyanatını açıqlamağa borçlu olub. Neymət Kərimli hesab edir ki, onun barəsində şikayət müstəqil vəkillərə təzyiq kampaniyasının davamıdır. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində itkin düşmüş şəxs kimi qeydə alınanların sayı açıqlanıb. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində itkin düşmüş şəxs kimi qeydiyyata alınanların siyasi açıqlanıb. Dövlət Komissiyasının işçi qrupuna verilən məlumata görə itkin düşmüş şəxs kimi rəsmi qeydiyyata alınmış hərbiçilərin sayı 3170 nəfər, mülki şəxslərin sayı 718 nəfərdir. Ümumilikdə itkinlərin 3662 nəfərini kişilər, 266 nəfərini isə qadınlar təşkil edir. İtkin kimi qeydə alınmış mülki şəxslərdən 71 nəfər uşaq, 266 nəfər qadın, 326 nəfəri qocadır. 871 nəfər isə girov götürülüb. Bunlardan 773 kişi, 98-i qadındır. Əsir girov götürüldüyü bildirilən şəxslərin 604 nəfəri hərbiçi, 267 nəfəri mülki şəxsdir. Mülki şəxslərin 29 nəfəri uşaq, 98 nəfəri qadın, 112 nəfəri isə qocadır. 1 dekabr 2019-cu il tarixinə olan məlumata görə əsir və girovluqdan azad edilmiş şəxslər 1476 nəfərdir. Onlardan 378 nəfəri hərbiçi, 1098 nəfəri isə mülki şəxsdir. Rusiyaya 4 illik qadağa qoyuldu. Qadağa Ümumdünya Antidoping Agentliyinin İcraiyyə Komitəsi tərəfindən qoyulub. Beləliklə, Rusiya 4 il müddətində heç bir idman oyunlarında iştirak edə bilməyəcək və heç bir idman oyununa ev sahibliyi edə bilməyəcək. Rusiya eri miqyaslı yarışlardan, o cümlədən olimpiada və dünya çempionatlarında çıxış etmək hüququndan məhrum olub. Bu barədə Ümumdünya Antidoping Agentliyinin İcraiyyə Komitəsi yekdilliklə qərar verib. Qərar əsasən, Rusiya 4 il ərzində dünya çempionatları keçirmək və oyunların keçirilməsi üçün müraciət etməkdən məhrum edilib. Ölkəni təmsil edən idmançılar olimpiadada və dünya miqyaslı yarışlarda milli bayraq altında iştirak edə bilməyəcəklər. 4 illik qadağa dövlət qulluqçularına, Milli Olimpiya Komitəsi və Milli Paralimpiya Komitəsinin rəhbərliyinə şamil olunub. Finlandiyaya yeni baş nazir seçilib. Əslində, bu xəbərdə heç bir qeyri-adilik yoxdur. Bizim üçün qeyri-adi olmasına səbəb isə yeni nazirin xanım və yaşının gənc olmasıdır. Yeni baş nazirin cəmi 34 yaşı var. Finlandiyada dünyanın ən gənc baş naziri seçilib. Bu postu 34 yaşlı Sanna Marin adlı xanım tutub. Buna kimi o, ölkənin nəqliyyat və rabitə naziri vəzifəsini icra edib. 34 yaşlı Marinin liderlik etdiyi sosial-demokratlar 5 partiyalı koalisiyanın ən böyük siyasi hərəkatıdır.
Bu həftə ərzində vəzifəsinin icrasına başlayacaq Marin həm də ölkənin 3-cü qadın başnaziridir. Yeni nazir fəaliyyətə başlayanda Avropanın inkişaf etmiş dövləti sayılan Finlandiyada 5 koalisiyanın bütün liderləri qadınlardan ibarət olacaq. Xatırladaq ki, keçmiş başnazir Antti Rinne ötən həftə artan etirazlar fonunda istifa verib, Rinne tətil edən poçt işçilərinin tələblərini dinləməməkdə ittiham edilirdi. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.